Oruz Zamanoğlu, birinci grup gözden əlil. Mən Məzuri köşkünəm və Nizami rayonunda məskunlaşmışam. Məskunlaşdığım ərazi çox bərbat haldadır. Qaz yoxdur. Qaz olmadığından isilik sistemi də yoxdur. Yəni, nəmişlik çox ağır şəraitdir. Nəmişlik həddindən artıqdır. Mən 2012-ci ildə Beynəlxalq Körlər Cəmiyyətinə, Sosial Təminat Nazirliyinə ərizə müraciət etmişəm. Ancaq məni ərizəmi qəbul eləmirlər ki, siz məcburi köçkün olduğundan görə dövlət qaçınqovuna müraciət edin. 10 ildir dövlət qaçınqovuna gedib gəlirəm. Yazmadığım, müraciət etmədiyim yer qalmayıb. İnsan haqlarına yazmışam 2 dəfə. Prezidentə, cənab prezidentə, Mehriban xanıma yazdığım ərizələrin, telegramların sayı hesabı yoxdur. O, baxılması üçün göndərilir dövlət qaçınqovuna. Mən dövlət qaçınqovunu bir sağ adlanmışam. Ora gələn ərizələrin hamısı yoxa çıxır oradan. Heç birinə məlumat vermirlər. Bütün bunlara baxmayaraq, bu ağır şəraitdə yaşamama baxmayaraq, dəfələrlə mən qəbullarda olmuşam, dövlət qaçqınqovunda. Hər dəfədə yeni bəhanələr gətirərək məni yola salıblar. Gah deyiblər ki, növbəli əsasında fəal edirik. Gah deyiblər, fövqəladə halların rəyi olmalıdır. Ancaq bu köçən, ora köçürülən demək, insanların əksəriyyəti başqa-başa yollarla, pul verilməklə köçürülüblər. Mən demək, sizdən də pul istəyiblər, köçürülüblər. Məndən pul istəmiyiblər. Ancaq mən birinci qrup əlili, bir halda ki, 10 il müddətində birinci qrup gözdən əlili bunlar evlə təmin eləməyiblərsə, demək, bunlar kimlə alırlarsa, bunlar kimi köçürülüblərsə, bu çox maraqlıdır. Elə adamlar var, 2 dəfə ev alıb. Mən Rövşən Rzayevin təzə qoyulmuş rəziyə, mən qəbula getmişdim, Sabir müəllimin qəbulunda olmuşam. Onda deyirdi ki, elə adamlar 3 dəfə ev alır. 3 dəfə alıb, bunlar evi 3 dəfə ev alırsa, bunlar nətər alır? Mən demək, son vaxtlar mən qəbulda olmuşam, Rövşən Rzayevin qəbulunda olmuşam, keçən ayın 21-də. Rövşən Rzayevlə danışmışıq, mən 30 ildir Bakıda yaşayıram. Danışmışıq, Şirvan şəhərində yer olduğuna görə dedi ki, sizi, gedirsiniz, sizi yazım Şirvan şəhərinə. Mən razılıq verdim, razı oldum və ərizəmin üstündə yazdılar, yanımda yazdılar. Ancaq neçə müddət vaxt keçməsinə baxmayaraq, sonra mənə cavab yazmış ki, orada yer yoxdur və belə-belə biz səni ev verə bilmərik. Və necə olur? 10 ildə siz məni evlə təmin eləməyibsiniz, indi deyirsiniz ki, bir ev yoxdur. Yaxşı, mən kimə müraciət edeyim? Kimə? Cənab prezident öz çıxışında dedi ki, köşkünlərə tikilən evlərin 20%-ni kənar adamlara satıblar. Ancaq nə Respublika prokurorluğu işə qarışdı, nə MTQ işə qarışdı. Heç kəs tayda vəzifələrini böyütdülər. Mən deyərdim, Azərbaycanda idarəçilik əndazədən çıxıb. Kim nə bilir, onu eləyir. Kimin nə cür istəyir, o cür də hərəkət eləyir. Mən qalmışam belə, indi bilmirəm mən kimə müraciət edeyim. Azərbaycanda tayda müraciət etmədiyim yer qalmayıb. İndi kimə müraciət etməyimi bilmirəm mən. Mən Dövlət Qaçqınqovunda komissiyanın sədri var, Eldar Zeynalov. Onun qəbulunda olanda o mənə bir sual verdi. Dedi ki, nətər ruh sədir səni ərzahüstünün oraya yazıb. Mən başa düşmədim bunu. Bu sədir, bəlkə o şübhələri ki, sədir bəlkə məndən pul alıb oraya yazıb və yaxud kimsə ona tapşırıb, mən oraya yazıb. Mən onun dediyi sualı mən başa düşmədim ki, nətər ruh deyir, sədir səni oraya yazıb. Dedim, valla, bana dedi, bir yer dedi, Quzanlıya dedi, dedim, mən Quzanlı xəstə adamam, əlil adamam, mən Quzanlıya gedilmərəm, həm də ki, o bizim zona deyil, o Ağdam tərəfidir. Amma razılaşdıq ki, Şirvana gedirəm. O da ərzəmin üçün yazdı, ancaq bir, yəni xeyri olmadı. Bundan sonra nəsə, nə eləmək? Bundan sonra mənim heç bir fikrim, yəni o qədər yorulmuşam yazmaqdan, müraciət eləməkdən o qədər yorulmuşam. Heç bir mənası yoxdur. Belə fikirləşirəm ki, yəni Azərbaycanda şikayətə baxılmır. Kim şikayət edir? Mehriban xanıma 3 dənə telegram vurmuşam, məni qəbul edir. Eyni vaxtda da prezidentə vurmuşam telegram ki, məni qəbul edir. Mənə zəng eləyiblər Mehriban xanımın nümayəndəsi deyir ki, Mehriban xanım qəbul eləmir, onun nümayəndəsi qəbul edir. Get filan yerə, bana yol götürür, get filan yerə, orada qəbul edir. Dedim mən ora, 2012-ci dolmuşam orada qəbul edir. Onlar deyir ki, biz ev məsələsinə baxmır. Mən Mehriban xanım məni qəbul etsə deyirəm ki, ya mənə ev ver, qardaş, ay nazir, ay prezidentim, vice-prezident, ya mənə ev verir, ya da mənə dəyən ziyan ödə. İşğal nəticəsində mənim Füzuli şəhərində 5 otaqlı mənzilim qalıb. Orada siz kəndində 20 çox torpaqda 130 kvadrat sahəsində evim qalıb.
İçində qalan əşyalarımı demirəm heç nəyimi. Mənə dəyən ziyanı ödə. Mənim də 69 yaşım var. Böyle belə mən ev vermirsən, ora köçməyə də mənim o vaxta kimi mən olmayacağım. Həyatda olmayacağım. O hazır olana kimi, o torpağa hazır olana kimi mən həyatda olmayacağım. Xahiş edirəm mənim ya dəyən ziyanımı ödəyin, ya da mənim bir mənzilə təmirləyim, ömrümün sonunda heç olmasa rahat yaşayayım.